kız nişanlı. Nişanlısını alladıb, nətər alladıb, gör indi bu yatır. Durub gəlib oğlanla görüşəm. Əlində də 101 dənə gül, nətərdir? Gedirəm evi evadı ilə. Ad bu zamanada yaşayırsınız, elələri gəlib mənə burada tərbiyədən, mədəniyyətdən danışmasın, ey. Bizim bir qonşumuzun qızı var idi, ad günündə 7 dənə oğlanla hədiyə aldı. Amma indi oturub ikisini doğub arvad olur. Mən yanmayım, kim yansın Fazil? Hı? Mən yanmayım, kim yansın? Deyir, qənimətdir də, hədiyyətdə verirlər. İndi oturub, arvad olub, arvad. Olub, hələ bir dəfə mamama qayıdıb belə eləyir. Mən onda qız idim, ərə getməmişdim. Qızından danışırlar, deyirlər ki, yaman həyatsızdır. Elədi, belə tutdum onu iki, onu bir cırma qızırdım ki, az tula, 7 dənə oğlandan ad gündən hədiyə alan tula. Hamiləsən, məni danışdırdırma, sənin cırığımı ataram. Yox, mən o belə dedim, ha, dedim, ha, sakit dur, get sağ-salamat doğmağında ol, məni kimləsə səhv salma. Deyəsən, qız vaxtı payladığım vaxtlar yadımdan çıxıb. Ağıllı ol, gedib indi oturub arvad olub, mən söz tulluyur oradan. Gör, bu bomba ev qız olub, bu indi mənim mamama gəlib məsləhət verir. Kövrəlirəm axı. Çox sələdi, ərə gedəndən sonra elə otururlar ki. Elə mi bunlar qız vaxtı oğlanın azadla danışmayıb? Az adamın üzünə bir durmaq dururlar. Az oldun, arvad oldun, oldun, Allah canını sağ eləsin. İndi sən qız uşaqlarına göz başını yatırsan, belə özü bomba aparsan ki, gözəyici qız vaxtı oğlan üzü görməmsən. Elə otururlar xanım, xanım. Belə ki, elə bir ki, bunlar suadı ilə, əməllə, ara yollarda oğlanla görüşənlər bunlar olmuyor, mən olmuşam. Az indi bəxtin gətirib çıxıb gedirsən, mən hələ subay qalmışam. Sən kimsən, az mənə söz soxursan. Dedim, baxdı və 3 ay qalıb doğmağıma. Elə eləmək ki, sən elə burada doğuzdurum. Ağlıvı dedib, başıma yıx. Məni kimləsə səhv salma. Gəlib mənim mamama məsləhət verir. Qoyun. Düz getdi, düz. O yedən getdi, bir də çönmədi biz tərəfə. Kaziol. Elə adamlar çox görmüş. Görmüş əməyi, Quran haqqı. Qız vaxtı oğlanla danışmaq ayıbdır bəyəm, seçib eləyirəm. Oğlanlar yüz ilə danışa bilər, mən danışa bilmərəm. Mən danışa bilmərəm, mənim haqqım deyil. Yaxşı oğlan olsun, aparsın mənə evinə arvad eləsin, mən dayırılıb ki, başqasına danışmayayım. Nə qarmalıyam ki? Bir də haçan, bir də dünyaya nə vaxt qız gələcəkdim mən? Bir də nə vaxt caban olacaqdım? Qozalanda başıma-başıma döyəcəkdim ki, ay Allah, ay Allah. Yaxşı eləyir, özü bilər, seçimidir, seçim eləyir, zor eləyir. Qızı yüz istəyər, biri alar. Bu misal boş-boşuna deyilməyib ki, atalar deyib. Tıqlayın uşaqlar, bu tapdıq ara getir, tapa!